Kamera görüntüsü verən gecə lampalarımız yenidən satışa gəldi. Gündüz vaxtı günəşdən enerji yığır, gecə isə hərəkətlə yanır sönür, yəni sensordur. Bu səhərə kimi daimi qalıb yanmır. Ancaq hərəkət görəndə yanır sönür. Məhsulun qiyməti isə 10 manatdır. Bizim ən çox satdığımız boraçanlarımız yenidən satışa gəldi. Bizdə 1 manatdan 3 manat 50 qəpikədir qiyməti. Keyfiyyətinə görə qiymət dəyişir. Harda ki tıxanıqlıq varsa, bunu əlavə eləyib paraşok üstünə qaynar su tökürsüz, su ilə reaksiya girən kimi saçı yağı anında əridir. Həm saçı, həm də üzü rahat şəkildə qırxa biləcəyiniz belə maşınkalarımız var. Bizdə 3 qiymətə var. 7 manat, 7.50 və 24 manat. Bunlar keyfiyyətinə görə dəyişir. Mağazalarımız Əhmədlidə və Bakıxanovda yerləşir. Yaxınlaşıb mağazalarımızdan əldə edə bilərsiniz. Sizdə də krantdan su kirli gəlirsə, belə krant ağzı filtrlərimiz var. İçində bu qədər də gördüyünüz kimi daşlar var. Suyu oradan filtr eləyir, çıxardır. Qiymət isə 1 manatdır. Bir daha qeyd edirəm, mağazalarımızın ünvanı səhifədə sabitlənmiş birinci və ikinci video mağazalarımızın ünvanıdır. Maşında olan bozarmış plasmasları qaraltmaqdan ötürü belə bir məhsulumuz var. Qiymət isə 3 manat 50 qəpikdir. Bunu vurub üstündən dəsmalla silirsiniz. Eyni videodakı effekti verir. Qiymət isə 3 manat 50 qəpik.